Salam dostlar, xoş gördük sizləri. Bugün Xırdalan dairəsinə yaxın, şəhərə yaxın bir məsafədə 4 otaqlı 120 kvadrat metrdən ibarət 2 mərtəbəli super təmirli həyət evi çəkib təqdim edirəm. Həyət evinin üz görünüşüdür. Çox möhtəşəm bir evdir. Tam keyfiyyətli tikilib, son daşa kimi cüt daşla tikilib. Həyətinə də rahatlıqla maşın daxil olur. Əsas küçədə yerləşir. Yəni birinci mərtəbə hardasa 6-7 daş kürsüdə tikilib. Birinci mərtəbədə yerləşir bir qonaq otağı, mətbəx, sanitar qovşaq və dəhliz. Bura birinci mərtəbədə yerləşən zal hissəsidir, qonaq otağıdır. Kombi xəttləri çəkilib, qazı, suyu, işığı hər biri daimidir. Asfalt bir küçədə yerləşir, mərkəzi kanalizasiya sisteminə qoşulub. Bura evin mətbəx hissəsidir. Hər pəncərənin qarşısı açıqdır. Evə rahatlıqla gün işığı düşür. Hər iki etajda sanitar qovşaq var. Burada da pləkanın altında artıq əşyalar yığmaq üçün qladovka kimi yığılıb. Hərəkət eləyək ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, eyvan, sanitar qovşaq və dəhliz. Burada bir yataq otağı, hər bir otaq genişdir, işıqlıdır. 120 kvadrat metrdən ibarətdir. Burada yataq otağı, eyvana da çıxış var. Bura isə 3-cü yataq otağı və burada isə sanitar qovşaq. Dostlar, evin qiyməti 72.000 manatdır. Real alıcılar gəlsin, razılaşma da mümkündür. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.